Salam əziz abituriyentlər, 21 dekabr tarixində Daha Akademinin keçirdiyi buraxılış sınaq imtahanının suallarının cavabları ilə sizləri tanış edirik. Başlayaq. 31-ci sualda düzgün yazılmış sözləri istəyir. Birinci sualda kirpiçi doğru yazılıb. Püskürmək sözündə ki olmalıdır. Deməli, separatizm doğrudur, separat olmalıdır. Qalereyada ikinci sayt E olmalıdır. Təcrisat sözü doğrudur. Cavabımız 1, 3, 5 olacaq. Yəni D variantı. 32-ci sualda nümunəyə əsasən doğru fikirləri müəyyənləşdirmək tələb olunur. Gahdan çiskin tökər, gah duman eylər, gah gəlib gedəni peşman eylər, gahdan qeyzə gələrini haqqan eylər, dinşəməz, halalı, haramı dağlar. Deməli, burada orfoqrafik cəhətdən səhv yazılmış söz var. Peşman sözünü nəzərində tutubdur. İkinci misrada görürsünüz. İkincidə təsvirlənən feillərin hamısı təsdiqlə işlənmişdir. Bu yanlış fikirdir. Dinşəməz dördüncü misrada inkarda işlənən feil var. Antonim sifətlər işlənmişdir. Halal, haram. Bu da doğru fikirdir. 1, 3. Bütün misralarda yalnız qrammatik mənaya malik olan sözlər də işlənmişdir. Yəni köməkçi hissələr nəzərdə tutur. Bu isə bütün misralarda yoxdur. Birinci, ikinci misralarda var. Üçüncü misralar, üçüncü, dördüncü misrada yoxdur. Sadəcə dördüncü misrada yoxdur. Ona görə bu yanlış fikirdir. Özündən çıxmaq mənasında işlənən birləşmə var. Bu da qeyzə gəlməkdir. Deməli, doğru cavabımız 1, 3, 5, yəni B variantıdır. 33-cü sualda yeni köklü sözlər cərgəsini müəyyənləşdirmək tələb olunur. Burada deməli, daşlı, daşma, daşqın eyni köklü daşma sözü, daşlı sözü digərlərlə eyni köklü deyil. Qırğın, qırıl, qırçı, burada isə qırçı sözü digərlərlə eyni köklü deyil. Döyülmək, döyünmək, döymək, döymək sözü sadə olduğuna görə burada eyni köklü pozulubdur. Gözlük, gözlük, gözləmək. Bu bizim doğru variantımızdır. Bağban, bağlamaq, bağça. Deməli, bağbanın kökündəki, bağlamaq kökündəki, bağlamaq kökü fərqlidir. Deməli, onda digərləri eyni köklü deyil. Cavabımız, doğru cavabımız D variantı olacaq. 34-də baxırıq, nümunəyə əsasən uyğunluğu müəyyənləşdirmək tələb olunur. Deməli, maşın torpaq yolda toz qaldıraraq sürətlə bizə tərəf gəlirdi. Burada xəbər şəklində olan təsvirlənən feil köməkçi sözlə işlənmişdir. Gəlirdi sözünü nəzərdə tutub nə edirdi? Gəlirdi 22 zaman şəkilçisi isə köməkçi feildir, köməkçi sözdür. 1. Sifət yerlik halda işlənmiş ismə aiddir. Burada torpaq yol sifət deyil, sifətləşmiş isimdir. Ona görə ki, yanlış fikirdir. Qrammatik mənası olmayan söz istiqamət bildirir. Bizə tərəf. Bu doğru fikirdir. Feillər icbar və məlum növdə işlənmişdir. Feillər icbar və məlum növdə işlənmişdir. Deməli, burada icbar növdə olan feil yoxdur. Qaldırmaq sözü sadə sözdür. Ona görə 4-də yanlışdır. Təsvirlənməyən feil tərkib yaratmışdır. Deməli, maşın gəlirdi, torpaq yolda toz qaldıraraq gəlirdi. Bu tərkibdir. Bir yerdə feili bağlama tərkibidir. Ona görə bizim cavabımız olur 1, 3, 5, yəni Y variantı. 35-ci sualda uyğunluğu müəyyənləşdirmək tələb olunur. Deməli, burada da can deyib can eşitmək frazeoloji birləşməsinin sinonimi aralarından su keçməmək ifadəsidir. Bu doğruya doğru fikirdir, bəli. Şər qarışmaq frazeoloji birləşməsinin antonimi dan yeri sökülmək ifadəsidir. Bu doğru fikirdir, amma yanlış yazılıb qarşısına görə götürmürük. 2, yanlış. 3-ə baxırıq, canına yağ kimi yayılmaq birləşməsi dünyanı ona bağışlamaq birləşməsi ilə eyni mənadadır. Bəli, sevinmək mənası verir. İkisi də doğruya doğru. 1, 3. İki ayağını bir başmağa dirəmək birləşməsi ətəyindən daş tökmək birləşməsinin əksidir. Bu doğru fikirdir, amma yanlış verilib. Qarşısına yanlış yazılıb. Ona görə də bu da bizim cavabımız ola bilməz. Və 5-də tükləri ürpəşmək frazeoloji birləşməsi qorxmaq mənasında işlənir. Mənasında deyir, qarşılıq istəmir. Deməli, onda bu da doğru fikirdir. Çünki eyni mənanı verir. Deməli, cavabımız 1, 3, 5, D variantı olacaq. Növbəti səhviyyə keçək. 36-cı sualdan davam edirik. Verilmiş cümlədə zərfin hansı məna növləri işlənmişdir? Hərdən bir üzümə baxıb yüksək səslə dediklərini dönə-dönə təkrar edirdi.
Deməli, burada işlənib hərdən bir zaman zərfi, nə zaman? Bir də dönə-dönə təkrar edirdi. Bu da keyfiyyət zərfidir. Deməli, doğru cavabımız olacaq Y variantı. 37 nümunələr hansında bütün isimlər mənsubiyyət şəkilçisi qəbul etmişdir? Deməli, bütün isimləri deyir. Kəndimizin çiçəklərinin ətri burnumdan getmirdi. Kəndimizin mənsubiyyət qəbul edibdir. Birinci şəxsin cəmlə mənsubiyyətini. Çiçəkləri üçüncü şəxsin mənsubiyyətindədir. Çiçəklərin ətri yenə üçüncü şəxsin mənsubiyyətini qəbul edib. Burnumdan deməli, birinci şəxsin mənsubiyyətini qəbul edib. Deməli, hamısında var. Doğru cavabımız A olacaq. Digərlərinə baxaq. Digərlərində gözünün önündə uşaqları istismar edirdilər. Uşaqlar sözü təhsil haldadır. Sadəcə mənsubiyyət yoxdur. Bütün isimlər mənsubiyyət qəbul etməlidir. Dağların qarı, dağların sözü yəli haldadır. Mənsubiyyət deyil. Taleyi üzünə gülən insanların həyatı gözəl keçir. Taleyi üzünə gülən insanların yəli haldadır. Mənsubiyyət qəbul etməyib, ona görə olmadı. Ağlını dostunun dediyi sözlər gəldi. Sözlər sözü adlı haldadır. Yəni mənsubiyyət qəbul etməyib, olmadı. Deməli, doğru cavab A variantıdır. 38-ə baxırıq, cümlələrdə fərqləndirilmiş sözləri nəzərə alaraq uyğunluğu müəyyənləşdirmək tələb olunur. Fərqləndirilmiş sözlərimiz əvvəl sözüdür. Şəhərdən əvvəl dinc əhali çıxarıldı. Burada əvvəl sözü zərfdir, çünki birinci olaraq çıxarılıb. İkincidə isə dəstə Koroğludan əvvəl gəlib çıxdı. Burada isə əvvəl qoşmadır. Deməli, burada belə götürürük. Sözə qoşularaq məna çaları yaradır. Sözə qoşularaq məna çaları yaradırsa, bu ikincidir. 2-yə gedir. A. Yalnız qrammatik mənası var. D. 2-yə A, D. 1-ə isə götürür. Şəhərdən əvvəl dinc əhali çıxarıldı. İfadə olunan fikrə münasibət bildirmə modal sözlərə aiddir. Burada modal yoxdur. Ona görə B variantı heç birinə aid olmur. C. Leksik mənası var. C-ni götürürük. Cümlələr arasında əlaqə yaratma da bağlayıcılara aiddir. Ona görə onu da götürmürük. Deməli, doğru cavabımız olur D variantı. 39-a baxırıq. Adi dərəcədə olan düzəltmə sifətinin işləndiyi cümləni müəyyənləşdirmək tələb olunur. Düzəltmə sifəti axtarırıq. A variantında sifət var, adi dərəcədədir, amma düzəltmə deyil, mükəmməl sifəti. Ağır olsa da yükün ən böyüyünü özü çəkirdi. Düzəltmə sifət var, amma çoxaltma dərəcəsində də adi dərəcədə lazımdır. Tacir fikirləşdiyi, gətirdiyi təzə malların bu qiymətə satılması uyğundur. Uymaq feilindən uyğun sifətidir. Deməli, bizim doğru cavabımız C-dir. Gərginlikdə nə edəcəyini bilməyən Xədicəlilərini ovuşdururdu. Burada gərginlik isimdir. Sifət yoxdur. Yəni, qoca gözlərini qıyıb mavi dənizə baxırdı. Sifət adi dərəcədədir, amma sadədir. 40-a baxırıq. Verilmiş sözün sinoniminin düzgün işləndiyi bəndi istəyir. Dəfələrlə qeyd eləmişik ki, sinonimləri müəyyənləşdirərkən nitq hissəsinə diqqət etmək lazımdır. Deməli, məchul sözü sifət olsa da, verilən nümunədə bilinməyən fe'li sifətdir. İkincidə, kal sözü sifətdir, yetişməmiş fe'li sifətdir. Deməli, hiddət sözü hiddət acıqla sözü ilə düz gəlmir. Hiddət çünki isim, acıqla sözü isə zərfdir. Zirək deməli və çevik. Bu D variantı uyğun gəlir. Çünki burada hər ikisi eyni hissəsidir. Məşhur və tanınmış sözləri olmur. Qaydalar bitdi, keçək mətnə. Mətn səssiz dərs mətnidir. Baxaq görək nəyi verir. Deməli, 41-ci sualda sobadan kənara qoyulmuş köz təkliyə məhkum edildiyi üçün sürətlə öz üstünlüyünü itirirdi cümləsi mətnin hansı abzasına artırıla bilər? Diqqətlə baxanda biz görürük ki, burada deməli 5-ci abzasda ustad maşını əlinə alıb közü kənara qoyur. Daşın üstünə qoyur. Bundan sonra fincana əlini uzadıb çayını içməyə başlayır. Və 7-ci abzasda artıq yenidən qayıdır. Yəni 6-cı abzasda tələbə haqqında məlumat veriləndən sonra 7-ci abzasda buna yenidən qayıdır ki, qoyduğu közün işarəsi sönməkdə idi. Deməli, sönməkdə idisə ondan sonra etdiyi, deməli, istiliyini yavaş-yavaş itirir. Deməli, 41-dəki bu cümlə uyğun gələcək 7-ci abzasa. Yəni, doğru cavabımız olacaq C variantı. 42-ci sualda mətndə hansı sualın cavabını tapmaq mümkün deyil? Mətndə danışılan hadisənin hansı zamana aid olması elə başdan verilib ki, qədim zamandadır. Şagirdin niyə dərsə gəlmədiyinin
cavabı 6-cı abzasda verilib ki, deməli, bir dəqiqə 6-cı abzas. Hə, 6-cı abzasda ki, 3 aydır ki, atası başqa ölkəyə ticarətə gedib, xəbər yoxdur. Dərsə həvəsi qalmayıb ona görə də. Ustadın tələbənin evinə gəlişinin də məlumdur ki, gözləyir, xəbər gəlmir, özü gəlməli olur. Bir də şagirdin narahat olmağının da səbəbidir. Var ki, ustad reaksiyasını bilmir, amma ustadın susmasının səbəbinin məsələdə açıq-aşkar cavabı yoxdur. Yəni, ustad susaraq ona dərs vermək istəyir, amma bu açıq-aşkar bu şəkildə bilinmir ki, niyə bu şəkildə cavab verir, niyə bu şəkildə davranır, niyə bunu açıq sözlə demir. Ona görə doğru cavabımız olur D variantı. Növbəti sualımız 43-cü sualımızdır. Qarşısında Roma rəqəmi yazılmış hansı abzasda mətnin üslubuna uyğun olmayan cümlə işlənmişdir? Diqqətlə baxsaq, mətnin 7-ci abzasında deməli, görürük kömür, burada görürük ki, kömür odunu yandırıb bastırmaq üçün, bastırmaqla alınan tünd rəngli yanacaqdır. Bu mətnin məzmununa uyğun gələn cümlə deyildir. Deməli, ona görə bu doğru cavabımız olacaq Y variantı. Doğru cavabımız Y variantıdır. 44-cü sual mətndən altından xətt çəkilmiş ifadənin qarşılığının işlənmədiyi cümləni müəyyən edin. Mətndə də görürsünüz, altından xətt çəkilmiş söz məhəl qoymur sözüdür. Buradan görünür ki, 44-də ikinci, deməli, B variantında verilən cümlədə müdir verilən suallara cavab vermir, işçilərin şikayətlərinə etinasız yanaşırdı, yəni məhəl qoymurdu. Könül hər şeyə diqqət yetirmədən irəliləyir, arxaya baxmamağa çalışırdı. Diqqət yetirmədən, məhəl qoymadan olur. Rüstəm kişi Yarməmmədin suallarına əhəmiyyət vermədən, məhəl qoymadan yeni mənanı verir. Sən necə saymaz yana keçə bildin yanımdan, saymaz yana, yəni məhəl qoymadan, amma A variantında bu xəbəri eşitdən sonra çox məyus oldu. Burada bu sualın, yəni bu ifadənin mənası yoxdur. Ona görə də doğru cavabımız olur A variantı. Növbəti sual 45-ci sual mətnin giriş və nəticə hissələri ilə bağlı ortaq fikirləri müəyyənləşdirmək tələb olunur. Bu bədii mətindir. Bədii mətndə də görürsünüz ki, qədimdə müdrik bir ustad yaşayırdı, tələbələrə pulsuz parasız dərs deyirdi, onların kamil insan kimi yetişməsi üçün əlindən gələni edirdi və mətnin nəticə hissəsində də şagirdin ustadın gəlişinin səbəbini başa düşdüyünü etiraf etməsidir. Söz verirəm ki, bundan sonra dərslərimi buraxmayacağam. Bu istənilən bədii mətn üçün üslubi sualdır. Məcazlardan istifadə edilməsi normaldır. Bir, obrazın xarakteri ilə bağlı deməli, ifadə, fikirlər hər iki hissədə yoxdur. Yəni, girişdə yenə olsa da xarakteri bağlayır. Amma ikincidə, yəni nəticə hissədə yoxdur. Ona görə biri götürə bilirik, bir də 3-ü götürə bilirik. Mətnin aid olduğu üslubun səciyyəvi cəhətləri özünü göstəribdir. Yəni, məcazlı, obrazlılığın işlənməsi. Doğru cavabımız olur C variantı. Növbəti gəlir açıq suallara. 46-cı sualdır. Mətndə deməli, özündən, ikinci abzasında özündən sonraki abzasdakı fikirləri ziddiyyət təşkil edən cümləni müəyyənləşdirmək tələb olunur. Diqqətlə baxsaq, mətnin ikinci abzasında qeyd olunub ki, yay mövsümü idi, amma daha sonraki abzaslarda görünür ki, ustad evə gələndən sonra otaqda soba yanır. Deməli, bu ziddiyyət təşkil edən fikirdir. Yayda otaqda niyə soba yansın? Deməli, belə. Bunu qeyd etmək lazım idi. 17-ci sualda mətnin nöqtələrinin yerinə məzmuna uyğun məcazi mənalı ifadələr yazmaq tələb olunur. Nöqtələrin yerinə məcazi mənalı ifadə burada günlərin bir günü, deməli, bir ayda gözlədi, tələbədən xəbər gəlmədi, səs çıxmadı. Yəni, bu belə frazoloji birləşmələri yazmaq olar. İkinci isə boşluq, deməli, belə yazmaq olar ki, hərdən atdan ustadına nəzər salıb düşünürdü, gözaltı baxaraq düşünürdü. Belə ifadələr yazmaq olar. Sonra növbəti sualımız 18-də əvvəlində işarə qoyulmuş cümləni məcazi mənalı söz və ifadələrlə zənginləşdirmək tələb olunur. Bunu belə vermək olar ki,
Lakin üzündən nur yağan ustad sükut içində sobadakı alova baxırdı. Və yaxud da ki, lakin ustad sükut içində sobadakı ümid alovuna baxırdı. Yəni belə ifadələrlə zənginləşdirmək olar. Sonra növbəti sualımız cədvəli bir dəqiqə. Deməli, qara hərflə verilmiş cümlədə qüsurlu məqamlarda düzəliş etməklə yenidən yazmaq tələb olunur. Deməli, qüsurlu məqam. Bax, görək bu nə hansı cümlədir? Qara hərflə verilmiş cümlə. Mətnə gedək. Qara hərflə verilmiş cümlə. Tələbə gözləyirdi ki, ustad nə vaxt öyüd nəsihətə start verəcək, onun məktəbə gəlməməsinin diaqnozunu soruşacaq. Açıq-aşkar görünür ki, burada leksik norma pozulubdur. Tələbə gözləyirdi ki, ustad nə vaxt öyüd nəsihətə başlayacaq, onun məktəbə getməməsinin diaqnozunu yox, səbəbini soruşacaq. Bu şəkildə bunu düzəldib yazmaq olar. Növbəti, deməli, sonuncu sualda 50-ci sual. Verilmiş obrazlarla aid xüsusiyyət yazmaq tələb olunur. Ustadın xüsusiyyətləri bəllidir, məsələn də deyilir, müdrikdir, səbirli deyə bilərik, gözləyərək şagirdinə dərs vermək istəyir, diqqətlidir, qayğıkeşliyi var, şagirdlərinə pulsuz dərs deyir. Şagird isə anlayışlı deyə bilərik, hörmətçil deyə bilərik, həssaslığı var deyə bilərik. Deməli, müəlliminə hörmət eləyir, görünür. Açıq-aşkar ki, onun sözünü bilir ki, öncə o danışmalıdır. Belə. Növbəti mətnimiz biomüxtəlifliyin azalmasıdır. Deməli, burada suallarımıza baxaq. Əvvəlcə qapalı suallarımıza mətnə əsasən uyğunluğu müəyyənləşdirmək tələb olunur. Doğrunun altından doğrunu, yanlışdan yanlışı, ehtimaldan da ehtimalı seçməliyik. Deməli, burada doğru fikir nə olur? Doğrunun altından doğrunu seçək. Biomüxtəlifliyin azalmasının əsas səbəblərindən biri meşələrin qırılması və yaşayış mühitlərinin məhv edilməsidir. Bu doğru fikirdir. Mətndə öz əksini tapıb. Deməli, doğru cavabın biri 1-dir. 2-də baxırıq, biomüxtəlifliyin azalması ekosistemlərin daha sürətlə inkişaf etməsinə şərait yaradır. Bu yanlış fikirdir, çünki əksinə mane olur. Yanlışın altında yanlışı seçək. İqlim dəyişikliyi biomüxtəliflik üzərində demək olar ki, heç bir rol oynamır. Bu yanlış fikirdir. Yəni, iqlim dəyişikliyi biomüxtəlifliyin tamamilə çox böyük təsir eləyir. Yanlış altından yanlışı seçiriksə, deməli, 3 bizim cavabımız ola bilər. Biomüxtəlifliyin azalması insanların həyat keyfiyyətinin zəifləməsinə gətirib çıxarır. Bu doğru fikirdir. Bunu doğrunun altında görə bilərdik. Ehtimalda şəhərlərin sürətlə böyüməsi gələcəkdə biomüxtəlifliyə daha güclü təzyiq göstərə bilər. Bu ehtimal olunan fikirdir. Doğru fikirdir, yəni ehtimal olunan bilən fikirdir. Ona görə doğru cavabımız 1, 3, 5, yəni A cavabıdır. A variantıdır. Növlərin yox olması ekosistemlərin tarazlığını pozaraq qida zəncirinə ciddi fəsadlara səbəb olur. Bu da mətndə öz əksini tapmış doğru fikirdir. Növbəti suala baxırıq, 52-ci suala. Hansı fikir mətnin tezislərindən ola bilməz? Deməli, burada mətnimizdə biomüxtəlifliyin azalmasının əsas səbəbi yaşayış mühitlərinin məhv edilməsi, çirklənmə və iqlim dəyişməsinin sürətlənməsidir. Bu doğru fikirdir. B-də növlərin yox olması ekosistemlərin tarazlığını pozaraq qida zəncirinə ciddi boşluqlar yaradır. Mətndə öz əksini tapıb bu. Amma C variantında olan fikir biomüxtəlifliyin qorunması üçün ən effektli yol genetik modifikasiya olunmuş orqanizmlərin geniş şəkildə yayılmasıdır, yəni GMO məhsulların yayılması. Bu mətndə öz əksini tapmayıb. Ona görə bizim doğru cavabımız elə C variantı olacaq. Biomüxtəlifliyin azalması kənd təsərrüfatı istehsalını, su ehtiyatına və insanların iqtisadi təhlükəsizliyinə mənfi təsir göstərir. Doğru fikirdir. Ekosistem xidmətlərin zəifləməsi nəticəsində həm müsbət, həm də insan fəaliyyətinin davamlı təhlükə altına düşür. Bu da mətnin öz əksini tapıb. Deməli, doğru cavabımız olur C variantı. 53-cü sualdan davam edirik. Mətnə əsasən hansı suallara cavab tapmaq mümkündür? Deməli, burada biomüxtəlifliyin azalmasının əsas səbəbləri hansılardır?
Bu mətndə öz əksini tapıb meşələrin qırılması bayaqçı sualda da vardı. Çox səbəb verilib, bir çox səbəblər sadalanıb orada. 2-də biomüxtəlifliyin qorunması üçün hansı konkret beynəlxalq təşkilatlar, xüsusi proqramlar həyata keçirilib? Mətndə bu haqda bəhs olunmadı. Növlərin yoxsul olmasının ekosistemə hansı təsiri var? Yəni bu haqda geniş danışıldı mətndəki qida zəncirinin qırılması və yaxud və sair müxtəlif səbəblər göstərildi. Hansı ölkə biomüxtəliflik itkisindən çox zərər görən region sayılır? Bax, bu mətn öz əksini tapmayıb. Biomüxtəlifliyin azalması insanların həyatına necə təsir edir? Bu da var, həyat keyfiyyətlərini aşağı salır. Deməli, doğru cavabımız bizim əksini mətndə cavabını tapa bildiyimiz 1, 3, 5, yəni C variantı olacaq. 54-cü sualdan davam edirik. Mətnin əsas hissəsini genişləndirə bilən nümunələri müəyyənləşdirmək tələb olunur. Mətnin əsas hissəsini, bunu vurğulayıram, çünki verilən cümlələr mətnə bütün hissələrinə, ayrı-ayrı hissələrinə gedə bilir. Məhz əsas hissəsinə gedə bilən birinci cümləmiz baxsaz, biomüxtəliflik sadəcə canlı növlərin çoxu deyil, yer üzündə həyatın davamını təmin edən görünməz enerji sistemidir. Mətndə də giriş hissəyə əlavə eləmək olar bunu. Çünki ondan sonra biomüxtəliflik haqqında danışmaq olur. Deməli, 2 götürə bilmirik. 2-nin növlərin azalması torpağın məhsuldarlığından tutmuş su ehtiyatlarının dövranına qədər bir çox təbii prosesi zəncirvari şəkildə dəyişdirir. Bu mətnin əsas hissəsinə əlavə oluna bilər. Yəni növlərin azalması, yəni ciddi şəkildə biomüxtəlifliyin azalması haqqında danışılır burada. 3-ə baxırıq, biomüxtəlifliyin qorunması təkcə ekologiyanın deyil, həm də insanların sağlamlığı, iqtisadi sabitliyi və gələcək nəsillərin rifahı naminə görülməli bir vəzifədir. Gördüyünüz kimi mətnin də son hissəsində, nəticə hissəsində bu barədə danışılır. Deməli, bu cümlənin nəticəsi əlavə eləmək olar. Təbiətdəki ən kiçik canlı belə özündən qat-qat böyük sistemlərin işlənməsində əvəz olunmaz rol oynayır. Bu mətnin deməli əsas hissəsinə əlavə oluna bilər. Deməli, doğru cavabımız olacaq 2, 4. Baxırıq növbəti suala. Deməli, 55-də mətnin altında xətt çəkilmiş sözlərdən heç birinin şərhinə uyğun deyil. Mətndə də deməli, hansı sözlərin altından xətt çəkilib? Baxaq. Görürük, orada tarazlıq sözü var, bərpa sözü var, nadir sözü var, bir də prioritet sözü var. Baxaq, indi sualımızda. Deməli, burada təzələmə, təzədən düzəlmə, bu bərpadır. Birincilik, müəyyən bir sahədə üstünlük təşkil edən, bu prioritet sözünün mənasıdır. Müvazinət, uyğunluq, tarazlıq sözünün mənasıdır. Az tapılan, az təsadüf edilən nadirdir. Nadir sözünün mənasıdır. Dözümlü, pozulmayan, davamlı, bunun mənası yoxdur. Mətndə öz əksini tapmayıb, ona görə də doğru cavabımız olacaq Y. Açıq suallara gəldikdə 56-da səbəb nəticə cədvəlini tamamlamaq tələb olunur. 56-cı sualdan, açıq sualdan davam eləyək. Deməli, birinci səbəbdə atmosferə buraxılan zərərli qazların artması nəticəsində iqlim dəyişməsi sürətlənir və bunun nəticəsində deməli, iqlim dəyişikliyi növlərin miqrasiya yollarını, çoxalma dövrlərini, qida resurslarını dəyişdirir və yaxud da bir çox növ yeni şəraitə uyğunlaşa bilmədiyi üçün yoxalma riski artır. Yəni, bu cavabları yazmaq olar. Nəticədə isə bir çox heyvan bitki növləri yox olma riski ilə üzrə qalır. Bunun da səbəbi meşələrin qırılması və təbii yaşayış mühitinin məhv edilməsidir. 57-ci sualda deməli, bir fakt verib müddəa və digər fakt istəyir. Meşələrin qırılması və təbii yaşayış mühitlərinin məhv edilməsi bir çox heyvan və bitki növünün sürətlə azalmasına səbəb olur. Burada digər fakt olaraq növlərin kütləvi azalması qida zəncirində boşluqlar yaradır və bu da torpağın münbitliyinin aşağı düşməsinə, çirklənmə səviyyəsinin artmasına səbəb olur faktı var. Bu iki faktı birləşdirəndə belə bir deməli, müddəa çıxara bilərik ki, biomüxtəlifliyin azalması insanların həyat keyfiyyətinə birbaşa
mənfi təsir göstərə bilər. Növbəti sualımızda deməli, mətndə nöqtələrin yerinə məzmuna uyğun ifadələr yazmaqla cümləni tamamlamaq tələb olunur. Deməli, burada mətnin neçənci abzasıdır bu? 1, 2, 3-cü abzasında deməli verilib ki, meşələrin və yaşıl bitki örtüyünün məhvi karbon qazının atmosferdə çoxalmasına səbəb olur və bu da qlobal istiləşməni sürətləndirir. Yazmaq olar. Növbəti 59-cu sualda qara hərflərlə yazılmış sözlərin kontekstə əsasən mənasını müəyyən edib qarşılığını yazmaq tələb olunur. Qara hərflərlə yazılmış bir sözümüz qıtlıqdır. Onun qarşılığını qıtlıq, qəhətlik, çatışmazlıq deməli verə bilərik. Rifah isə bolluqdur, firavanlıqdır. Yaza bilərik qarşılığını. Və sonuncu 60-cı sualda mətndə qarşısına işarə qoyulmuş sözlərin əsasında cədvəl doldurmaq tələb olunur. Burada deməli qarşısına ürək qoyulmuş cümlə qırılmış sözüdür. Meşələrin qırılması həqiqi mənadadır. Məcazi mənada digər fərqli funksiyada işlədə bilərik. Qəlb qırmaq, ürəyini qırmaq mənasında işlədə bilərik. Növbəti söz isə deməli biomüxtəlifliyin azalmasının iqtisadi nəticələri olduqca ağırdır. Ağır sözü burada məcazi mənadadır. Biz həqiqi mənada işlədə bilərik. Məsələn, ağır yük mənasında yükün ağırlığı onu incidirdi. Belə ifadə verə bilərik. Bu qədər.